Salam hörmətli və dəyərli Bakı musiqi alətlərinin müştəriləri, hamınızı salamlayıram. Sizlərə bu gün bu sintezator çuxollarını, təzə gələn sintezator çuxollarını təqdim eləmək istəyirəm. Qəşəng qalın, çox gözəl tikilmiş, yəni keyfiyyətli. Görürsünüz, qalın. Görürsünüz içi necədir. Futlyar kimi. Yəni aləti qoy içinə, qəşəng səliqəli qalsın. İstəsən lap bagaja ver, nə edirsən elə. Deməli, şu zamoku qalın, qəşəng cibi var yekə. Arxasında da ki, raniç kimi də götürə bilərsiniz istəsəz. Yəni daşınması da çox rahat. Deməli, bax, belə modellərimiz gəlib. Deməli, Pamin üçün var. Və bu ortadakı Pamin, PA 700, PA 600-ə gedir. Sonra var PA 3 61, PA 4 61, PA 5 61-ə gedən. Bir də var yekə 76 klavişi. Elə bil ki, PA 3-ün 76 klavişi, PA 4-ün 76 klavişinə gedən, PA 5-in. Çox gözəl, keyfiyyətli modellərimizdir. Kimə maraqlıdırsa buyurub müraciət eləyər Bakı musiqi alətlərinə.